Ramazan ayı kalbinizə rahatlık, ruhunuza şəfa olsun. Dualarınız qəbul olsun. 11 ay Sultan Ramazanda gönülleriniz huzurlu, süfrəniz bərəkətli olsun. Ramazan ayının nimetleri iftar süfrələrinizə ləzzət və huzur gətirsin. Ramazan ayında ürəklər imanla, əllər duayla dolu olsun. Xoş gəldin Ramazan. Təmizlik imanın yarısı, oruc da səbrin yarısıdır. Oruçdur ki, səhhətimiz yaxşı olsun. Bir daha mərhəmət və bərəkət ayındayıq. Rəbbim nəfsimizi tərbiyə etməyi və gözəl orucları tutmamızı bizə nəsib etsin. Xeyirli Ramazanlar. Süfrəniz bərəkətli, ruhunuz bol, qərarlarınız tutardı, qəlbiniz mərhəmətli, dualarınız qəbul olsun. Hər günümüzü bir inci dənəsi kimi yaşayaq. Süfrənizə bərəkət, qəlbinizə rəhmət arzu edərək, Ramazan ayınız mübarək. Bulucunuz qəbul olsun. Gələcəyimiz parlaq olsun. Var olasınız, sağ olasınız. Əziz sağ olun. Gözəl və iman dolu bu ayda gözlərinizdən işıq, süfrənizdən bərəkət, evinizə xoşbəxtlik əskik olmasın. Ramazan ayınız mübarək. Gözləriniz işıq dolu, qəlbiniz iman dolu, ovuzlarınız dua dolu, Ramazan ayınız mübarək. Əziz müsəlmanlar, Ramazan ayının nimətləri iftar süfrələrinizə ləzzəti və huzur gətirsin. Xeyirli Ramazanlar. 11 ayın sultanı, Ramazanda könülləriniz huzurlu, süfrəniz bərəkətli olsun. Gözəl və iman dolu bu ayda gözlərinizdən işıq, süfrənizdən bərəkət, evinizdən xoşbəxtlik əksik olmasın. Ramazan ayınız mübarək. Allahın mərhəməti və bərəkəti sizinlə olsun. Ürəyinizin günəşi heç sönməsin. Yüzünüz aydın olsun. Bütün dualarınız qəbul olsun. Müqəddəs olan bu xeyirli ayda hər gününüzü inci dənəsi kimi yaşayaq. Süfrənizdən bərəkət, qəlbinizə mərhəmət hissi arzu edirəm. Sevgi sözlərə doldukda dua olar. Dua Allaha çatarsan nur olar. Eyni yolda birləşən dualarımızın nura dönüb Rəbbimizə çatması diləyirəm.